Şöyle her birinize selamlayın ve karşıdan gelen bayramlarınız mübarek olsun. Bayramlardan birincisi odur ki fakültenin bir yaşı tamam olur. İkincisi odur ki karşıdan Novruz bayramı gelir, bahar bayramı gelir. Dünen Ekoloji Fakültesinin talebelerini ben burada selamladım. Onların hazırlığını değerlendirdik, kıymet verdik. Yaxşı hazırlaşmışlar Novruz bayramına. Bütün fakülteler dünen burada tedbir keçirildi. Ekologların içindeyi de çıktılar. İkinci yere çıktılar. Yani Novruz bayramını hazırlığa göre ikinci yere çıktılar. Ancak bugün birinci yerde bir illiği qeyd edirsiniz. Bir ildir fakülte yaranıbdır. Bir ildə fakültenin uğurları büyüktür. Ve belə de inkişaf dinamikası da xeyli yüksəkdir. Bugün fakültədə 26 nəfərə yaxın elmlər doktoru, profesor, elmlər namizədi, dosentlər çalışırlar. 3 kafedrada səhv eləmirəm. 5, hə? 5 kafedra, 3 ixtisas kafedrasıdır. Ümumiyyətlə 5 kafedra, torpaqşünaslığı da ora daxil edirik. 5 kafedradır. Deməli, 3-ü ekologiya üzrədir, 2-si isə torpaqşünaslığı üzrədir. 5 kafedra az deyil. İndi siz müqayisə ilə Bakı Dövlət Universiteti yarananda 1919-cu ildə cəmi 42 müəllim var idi. Onlardan 11-i Azərbaycanlı, yəni milli kadrlar idi, qalan isə 31-i əcnəbi millətlərdən olan insanlar idi. Universitetin ilk rektoru Profesor Razumovski olubdur. İlk mühazirəni isə ümumi tarixdən Profesor Dubrovski oxuyubdur. Və Dubrovski rusca oxuyub, Azərbaycanca 11 nəfərdən biri tərcümə edibdir. Və açıq demək lazımdır ki, 11 nəfərdən heç birində elmadı olmayıbdır. Ona görə həmişə mən deyirəm ki, bu reallığı qəbul etmək lazımdır ki, bugün səhər də saat 10-da Qafqaz Universitetində çıxış elədim. Orada da bu sözləri dedim, onların da 20 illik yubileyidir. Ki biz həmişə milli genetikamızdan Türk dünyasına bağlayıq və bununla gurur hissi duyuruq. Ancaq elmi genetikamızdan Rus elminə bağlayıq. Rus təhsilində, yəni o insanlar tarix xidmətlər göstəriblər. Və indi mən müqayisə etmək üçün bu rəqəmləri ortaya qoydum ki, indi Bakı Dövlət Universitetində 20 minə yaxın tələbə var. O vaxt ilk qəbulda da təsəvvür edin ki, cəmi 800 tələbə, 2 il ərzində 800 tələbə var idi. Bütün 4 fakültədə 800 tələbə. İndi 18 min tələbə var Bakı Dövlət Universitetində. Və onların təhsili ilə 300-dən çox profesor müəllim heyəti məşğul olur. Elmlər namizədinin sayı 900-ü keçibdir. Bütövlükdə universitetdə 3500-dən çox əməkdaş işləyir. Universitetin nəzdində 2 elmi tədqiqat institutu var, 17 fakültə var. Yəni bütün bu inkişafımızı göstərir. Və o cümlədən də niyə bunu deyirəm? Yavaş-yavaş yeni fakültələr yaranır. Və son yaranan fakültə Ekologiya və Torpaqşünaslıq fakültəsidir. Və bu fakültə yəni kiminsə arzusu ilə istəyə ilə yox, bu zamanın tələbi ilə yalanan bir fakültə oldu. Bütün dünyada ən aktual problemli səhə o ekologiya səhəsidir. Torpaq səhəsidir, ekologiyadır. İndi siz təsəvvür edin ki, bəzən siz bunu başa düşmək üçün bir misal göstərmək istəyirəm. Məsələn, xaricdə ekoloji müstəvidə bir avtomobilə, Jiguliyə və yaxud da Mercedesə baxanda deyirlər ki, bu benzini çevirən, 198 maddiyə çevirən bir fabrikadır. Maşın, benzin tökürsünüz, elə bir sələ bir təkcə siz aparır, yox. Benzindən 198 adda vıxlafını, qazı necə tərcümə olunur? Tullantı qazları, belə deyək də, maşından ki, qaz çıxır, 198 adda orada maddə var. Ona görə ekologlar maşına deyirlər ki, benzindən karbohidrogeni,
198 zəhərli maddəyə çevirən anti-ekoloji bir fabrikadır. Bildiniz nə demək istəyirəm? İndi siz təsəvvür edin ki, sizin problem necədir ki, nəyəsə bu 198 maddə ilə mübarizə aparasın. Onun üçün də quruluşun oksidindən tutmuş, nə bilim, üzü maddələrin hamısı zəhərlilər, karbon qazı, əsas yük karbon qazındadır. O karbon qazından sudur, əlavə o qalanları çıxır. İndi o çıxan suyun özünün tərkibindən nə qədər həll olan olmayan üzü və qeyri-üzü maddələr var. Yəni bu problem və getdikcə də dünyada mühərriklərin sayı artır, təkərlərin sayı artır. Və deməli, getdikcə də dünyada oksigenin həcmi azalır. Həm karbon qazı artır, həm oksigen azalır. Disbalans yaranır. Ona görə dünyada SOS xəbəri, yəni qırmızı siqnal yandırırlar ki, vəziyyət ağırdır. Ona görə dünya dövlətləri Kyoto razılaşması var. Bu çox böyük məsələdir. Hər dövlətin ekoloji atlası var. Məsələn, Azərbaycanda neft istehsal olunur, neft imalıdır, karbon qazını çox buraxırır, meşələrimizin sayı nisbətən, bəlkə də çox nisbətən azdır. Ona görə görürsünüz, dövlət rəhbərliyi, xüsusilə möhtərəm prezidentimiz Cənab İlham Əliyev hər il ekologiya məsələləri üzrə müxtəlif sərəncamlar verir. İndi hara gedirsiniz, aeroport yoluna, digər yerlərə ağaçlar əkilir ki, o oksigen balansını biz Azərbaycanda qoruyaq, o Kyoto razılaşması hesabına gəlib bizi cərmələməsinlər. Kyoto razılaşmasının xüsusiyyəti ondan ibarətdir ki, orta bir səviyyə tapırlar dünyada, bütün dövlətlərin orta. Orta səviyyədən az oksigen verir, çox karbon qazı istehsal edən ölkə, o birisi ölkələrə nalıq verməlidirlər. Yəni, ödəməlidirlər ki, mən havanı koruyuram, karbon qazını çox verirəm. Niyə soruşa bilərsiniz, niyə? Çünki bu qazın vətəni yoxdur. Burada buraxırsan, su gedir İrana, İran buraxır, gəlir Azərbaycana. Ona görə dünya qlobal müstəvidə buna baxmaq lazımdır. Torpaq olsa, deyərsən, sərhədin buradadır. Nə o tərəfə keçirəm, nə buradadır. Bu hava ilə bərabər şeydir. Külək bir də baxsan, görürsən, bugün şimal tərəfdən külək gətirdi, qarı bizə çatdırdı. Heç bir dəqiqə Moskvada qar yağmır. Külək gətirdi bizə və yaxud da əksinə, bir də baxsan, cənub küləyə gəlir. Yəni, atmosfer ana vətəni yoxdur, qlobal vətəndir onun. Ona görə də problemi qlobal həll edirlər. Bax, bu baxımdan Azərbaycanda ekoloqlara böyük ehtiyac var, çox böyük ehtiyac var. Yaşıllaşmanı artırmaq, əmələ gələn zəhərli maddələrlə mübarizə aparmaq, torpağı qorumaq. İndi siz təsəvvür edin ki, burada mən o sayılı mütəxəssis deyiləm, ancaq oxuduqlarımı deyə bilərəm ki, məsələn, biz də belə qərar qəbul edirik ki, indi kənddə torpağı veriblər kənd adamlarına, kənd sakinlərinə. Məsələn, bunun deyə bir 5 hektar torpağı var. Deyirsən, neynirsən, deyir, heç də əkib becərə bilmirəm. Heyvanı buraxıram, orada otlayırıq. Ekoloji baxımından 2-3 ildən artıq heyvan eyni torpaqda otarmağa icazə yoxdur. Gələk onu 1-2 il dincə qoyarsan, sonra yenidən verə bilərsən və yaxud da gələk onu əkəsən. Yəni, hər şeyə o qədən belə incə yanaşmaq lazımdır ki, bugünkü qlobal cəmiyyətdə ki, o problemləri həll edə bilərsən. Ona görə bunları tələbələrimiz burada təbii ki, mən əsas onlara üzümü tuturam ki, bax, bu problemlər olduqca aktualdır. Ancaq bir şeyi də yada salın ki, biz Azərbaycanda yaşayırıq, türk dilli dövləti, müsəlman dövləti. Allah təbiətən belə yaradıb ki, bizdə yeraltı karbohidrogenlərimiz çoxdur. Və mən bir kimyası kimi həmişə fikirləşirəm ki, harada sərhalıq var, onun ağaçları yerin altına gedib vaxtilə və çürümə nəticəsində, termik proseslər nəticəsində, katalitik proseslər nəticəsində bu karbohidrogenə çevrilibdir. Heyvan aləmi, fauna, flora yerin altında neft adlı bir maddəyə çevrilibdir, qaza çevrilibdir. Və
söhbət ondan gedir ki, bu ən çox müsəlman ölkələrində, o cümlədən də Azərbaycandadır. İndi biz getdik ki, Azərbaycanda neft sahəsində dövlət strategiyası bundan ibarətdir ki, biz ixrac etdiyimiz neftin bir hissəsini yavaş-yavaş neft emalına yönətməliyik. Yəni, neft emalı bilirsizlər, neft kimyəvi proseslərdir və s. cürbəcür polietilenin alınması, dərman maddələrin, boya maddələrinin, sürtkü yağların və s. yönəldir. Bu zaman biz nə eləməliyik? Neftin emalı zamanı yenə atmosferə karbon qazı bıraxmalıyıq. Deməli, bizim problemlər gözləyir. Ona görə tələbələrdən üzümü tuturam ki, prosesdən müdafiə yox, prosesin strategiyası haqqında düşünmək lazımdır. Onun həyata keçirilməsinin taktikası haqqında düşünmək lazımdır. Məsələn, cürbəcür müsabiqələr oturun. Götürün bir ideya verin ki, Azərbaycanda gələcəkdə ekologiya problemlərinin həlli belədir. Ekologiyasız vətən, ekologiyasız dövlət, ekologiyasız cəmiyyət bu düşüncələri ortaya qoymaq lazımdır. Bir sözlə, bugün bayramdır, bunları deməklə məqsədim ki, bax, bu düşüncələrlə biz Bakı Dövlət Universitetində ekologiya fakültəsini yaratdıq. Əgər vaxtilə uzun illər Bakı Dövlət Universitetində eko-coğrafiya hazırlayırdıq, eko-kimiya hazırlayırdıq, eko-biologiya hazırlayırdıq. Yəni, üç istiqamətində ekoloq hazırlığı gedirdi və dünyada da belə bir təcrübə var idi. Ancaq dünya təcrübəsi və o cümlədən də bizdə belə bir fikir formalaşdı ki, mütəxəssis həm ekoloji problemi bilməlidir, həm kimyəvi problemi bilməlidir, həm torpağın problemini bilməlidir, ətraf mühitin qorunmasını bütövlükdə təsəvvür eləməlidir. Ona görə, bax, bu üç kafedraları bir-birindən birləşdirib, bundan sonra buraxılan mütəxəssislər də eko-kimyası, eko-biolog, eko-coğraf deməyəcək, ekoloq deyəcək. Yəni, qoyulan problemi həm bioloji tərəfdən, həm kimya tərəfdən, həm torpaq tərəfdən onlar birlikdə həll eləməlidirlər. Və siz də yəqin ki, gələcəkdə 1-2 ildən sonra, 3 ildən sonra ilk buraxılış olacaq. Əziz tələbələr, bunları biraz geniş danışdım. Ona görə şimdi ola bilər, kimsə beyninizdən keçir, bir tez qutarsaydı, musiqiyə qulaq asardı və s. Bunlar başa düşürək şeydi. Ancaq həmişə də rektorun imkanı olmur ki, gəlib sizlə bir görüşsün, problemlər haqqında danışsın. Ona görə mən dediklərimi həmişə nəzərə alın. Bir sözdən, bugün bir illik bayramınızdır. Bir ildə bir daha qayıdıram ki, fakültə xeyli formalaşıb, inkişaf edib, laboratoriyalar yaranıb və bundan sonra da yaranacaqdır. Bütün istiqamətlərdə gözəl laboratoriyalar yaranacaqdır. Xüsusilə ekologiya və torpaqşünaslıq sahəsində. Yeni avadanlıq, yeni cihazlar. Siz ilk ekoloq qaranquşlar olacaqsınız gələcəkdə. Yəni, doğrudan da Azərbaycanda, ərazisində Azərbaycanın harada nə problem olsa, siz gedib ona asanlıqla elmi müstəvidə, düşüncə ilə, milli təhsil keçliklə həll eləyə biləcəksiniz. Mən buna tam əminəm. Bu yolda sizin hər birinizə uğurlar arzu edirəm. Və bir daha deyirəm ki, həm yübreyiniz, həm qarşıdan gələn bayramınız mübarək olsun. Sağ olun. Məndə olan məlumata görə müəllimlər iki nominasiyada mükafatlanacaqdır. Buyurun. Çox sağ olun, hörmətli Abin müəllim, dəyərli çıxışınıza görə minnətdarıq. Biz sizin bu proqram çıxışınızı gələcək işlərimizdə əsas götürəcək və çalışacaq ki, fakültəmiz, universitet qabaqçı fakültələri sırasına daxil olsun. Tələbələr özləri müstəqil şəkildə, deməli, dəstək müəllimlər sırasından ən əziz müəllim nominasiyası üzrə, bir də fakültənin ən yaxşı tələbələri nominasiyası üzrə iki cür konkursu keçiriblər və o konkursun nəticələri diplomlarla qeyd olunubdur. Xahiş edir ki, həmin diplomları müvafiq şəxslərə təqdim edəsiniz. Bunun tələbələri. Bəli, özümüzə demişik. Əvvəlcə hörmətli rektor, sizi salamlayırıq və xoş gəlmişsiniz. Deyirik və mən istərdim ki, Ekologiya və Torpaqşünaslıq Fakültəsində ilin ən əziz müəllimi və tələbəsi üzrə keçirilmiş nominasiyanın qaliblərinin adlarını çəkim. İlk öncə ilin ən əziz müəllimləri Hacıyeva Sevinç Rafiq qızı. Buyursunlar.
Təbrik edirəm. Təbrik edirəm. Zəhərəm verirəm. Can sağlığı. Tələbələr seçirəm. Çox vacib məsələdir. Siz də sağ olun. Və ikinci Sadıqova Nərminə Abel qızı. Bir dəqiqə deyərsən, hamısını tanışlıqla eləmişsin. Siz şəffaf seçkilər oldu tələbələr arasında bütün qrupları istəyirəm müəllimlər. Təbrik edirəm. Hüseynov Fətəli Elmaroğlu. Əliyeva Təranə İbrahim qızı. Məmmədova Surxanın Şura qızı. Şabanov Cəsarət Əliyidəroğlu. Mustafayeva Zemfira Rəhimqızı. Abdullayeva Günel Mehmet kızı. Nizamzade Teymur Nizamoğlu. Oruzov Akif Savdaoğlu. Oruzov Akif Savdaoğlu. Nəsirov Elnur Hafizoğlu. İndi isə ilin ən yaxşı tələbələri. Şabanova Aşurə Elmar qızı. Cəfərli Elmarə Ələddin qızı. Nəzərli Nübar Tərəkkül qızı. Nosiyev Əftan Əbdüloğlu. İnsanov Nadir Məsimoğlu. Thank you.
Ərzayev Orxan Niyazoğlu. Bəli, çox sağ olun, təşəkkür edirəm. Bütün mükafat alanların hər birini gəlin birlikdə bir də təbrik edəyək. Edim ki, fakültədə 26 nəfər professor müəllim heyəti var. Tələbələrin sayı isə təqribən 550-dən yuxarıdır. Magistr tələbə biliyirdi. İndi siz təsəvvür edin ki, təqribən 20 tələbəyə bir müəllim düşür. Yəni, qısa müddətdə biz Bakı Dövlət Universitetində müəllimlərin sayını artırmalıyıq. Çünki çox sayılı saat hesabı müəllimlər var, qıraqdan çağırırıq. Niyə bunları deyirəm, əziz tələbələr? Hər birinizə aiddir. Və bu yaxınlarda Biologiya Fakültəsində ona yaxın mən gənc magistr, bakalavr işə götürdüm. Soruşuram, bu gün də sizə müraciət edirəm ki, İçərinizdə yaxşısı varsa, laf özünüz mənim qəbuluma gəlin, deyin ki, mən universitetə qalmazdım. Ancaq şərt budur ki, xarici dillərdən birini orta və yaxşı bilmək, əla bilmək, intellektual səviyyəsi olmalıdır, dünya görüşü olmalıdır, vətəndaşlıq mövqeyi güclü olmalıdır, gələcəkdə doğrudan da bu universitetdə müəllim olarkən özünü apara bilməlidir, geyimi, kecimi, düşüncəsi. Bax, belə adamları biz dekanlar burada eləşibdir, eşidirlər, bilirlər. Bu addımları atırdı. Mən təhv biologiyanı ona görə dedim ki, siz vaxtilə kimyədə biologiya doxunuz. Elə kimya fakültəsinin özündən nə qədər tələbə götürmüşüm. Ancaq əfsuslar olsun ki, biz hələ ekologlara bir xirxə əlimizi gəzdirməmişik. Ona görə dekana tapışıram və prorektorlar buradadır. Prorektorlar incimesin. Bəzən elə problem olur ki, bunlarla da məsləhətləşə bilmirəm. Çünki elə problem ki, onu tək özüm qərar qəbul eləməliyəm. Bəs mənim kim köməyimə gəlməli? Kitabda yazılmı ki, necə qərar qəbul eləməlisiniz? Ancaq adam öz müəllimlərinin dediyi sözləri başında yerləşdirəndən sonra deyirsən, yox. Səksəkəli yatmaqdansa durub oturmaq lazımdır. Yəni, qorxa-qorxa bir qərar qəbul eləməkdənsə, rostun, çox belə qəti addım atmaq lazımdır. Bunu filan müəllim mənə demişdir. Yaxud da başqa bir situasiyonda başqa müəllimin dediyi yada düşür. Yəni, onu deməkdən məqsədindir, o dörd deyil. Kim onu çox götürdü ondan bununla? Azərbaycanda ən varlı və ən yüksək vəzifədə olan adam olacaq. Bu yolda hər birinizə uğurlar arzulayıram. Sağ olun. Çox sağ olun, hürmətlər verməlim. Bizim tortumuz var, xahiş et, dəvət edin, tortu kəsin. Kəsirsəm, hamıya çatacaq.